Bir qrup şəxs 8600 manat dəyərində avtomobili bankdan saxta sənədlərlə çıxararaq başqasına satdılar. Dələduzluq hadisəsi Sumqayıt şəhərində qeydə alınıb. Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində dələduzluqda şübhəli bilinən şəxslərdən biri saxlanılıb. Belə ki, Oğuz rayon sakini 36 yaşlı İlkin Rüstəmov polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində yaxalanaraq istintaqa təhvil verilib. Araşdırmalar zamanı məlum olub ki, saxlanılan şəxs və digərləri Sumqayıt şəhərində yerləşən banklardan birində olan Hyundai Elantra markalı avtomobili L1 olaraq saxta sənədlərlə qeydiyyatdan keçirərək 8600 manata satıblar. Rüstəmov İlkin İlyas oğlu 6 mart 2013-cü il tarixdə Sumqayıt şəhəri ərazisində istintaqla araşdırılan İbayev İlqar Əbülfəz oğlu və Əhəd Əsədov İlkin Əbülfət oğlu ilə birlikdə həmçinin istintaqa adları Zaur və Zamiq kimi məlum olan şəxslərlə birlikdə qabaqcadan əlbir olaraq bir qrup halında Sumqayıt şəhərində Atabank Açıq Səhmdar Cəmiyyətində girovda olan Hyundai Elantra markalı 90NZ601 dövlət qeydiyyat nişanlı avtomobilin rəsmi sənədi olan qeydiyyat şəraitnaməsini istifadə etmək məqsədi saxtalaşdırmaqla Sumqayıt şəhər sakini Əliyev Ayaz Sidqoğlunun etibarından sui-istifadə etməklə ona məxsus olan avtomobili bankda girov qoymuş və zərər çəkmiş külli miqdarda 8635 manat məbləğində pulunu dələduzluqa ələ keçirmişlər. Faktla bağlı Sumqayıt şəhər polis istintaq şöbəsində Azərbaycan Sülh Cinayət Məcəlləsi 178-3-2 maddəsi cinayət işi istintaqa qaparılır. Saxlanılan şəxs isə hadisədən xəbər olmadığını və özünün avtomobil dəllallarının tələsinə düşdüyünü bildirib. Davel Musalovlar adına, ona görə. Yox, mən eləməmişəm də, mənim adıma da, mən bilmədən salıblar. Sən bilmədən salıblar? Mən bilməmişəm də. Onlar bilirəm, onlar elə bir ki... Maşindir. Bilmirəm də nə maşındırsa. Elə bir ki, maşın alverçilər gəldilər ki, yox. Tanıyırdınlar maşını? Belə maşın alverçisi kimi tanıyırdım. Mən gəldiyiniz oldu. Gəldilər ki, bəs bizim sənədlərimiz yoxdur, maşın salaq adı var. Satanda çıxardı, bir gün, iki gün qalacaq. Bazara çıxardı, satacaq, adından çıxacaqdır. Belə oldu, adıma saldılar, mən indi gəldim, düşdüm ben. Qeyd edək ki, digər şəxslərin istintaqa cəlb olunması istiqamətində əməliyyat tədbirləri həyata keçirilir. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir. Elvin Məmmədov, Elburu İsmailov, Dünya TV.